Əmək pensiyalarının indeksləşdirilməsi qaydası dəyişir. Xəzər Xəbər xəbər verir ki, bu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin bugün keçirilən iclasında müzakirə edilən və parlamentin plenar iclasına tövsiyə edilən əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Layihəyə əsasən, əmək pensiyasının sığorta hissəsi qulluq stajına görə əmək pensiyasına əlavələr təyin edilmiş əmək pensiyacılarına münasibətdə həmin əlavələrlə birlikdə müəyyən edilmiş məbləği ildə bir dəfə. Ölkə üzrə orta aylıq nominal əmək haqqının müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən illik artım tempinə uyğun olaraq müvafiq icra hakimiyyəti orqanının qərarına əsasən indeksləşdiriləcək. Qeyd edək ki, qüvvədə olan qanuna əsasən, əmək pensiyasının sığorta hissəsi ildə bir dəfə ölkə üzrə orta aylıq nominal əmək haqqının müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən illik artım tempinə uyğun olaraq müvafiq icra hakimiyyəti orqanının qərarına əsasən indeksləşdirilir. Əmək pensiyasının sığorta hissəsi artırıldıqda və ya yenidən hesablandıqda qulluq stajına görə əmək pensiyasına əlavələrin məbləği həmin artımlar qədər azaldılmaqla yenidən hesablanır. Həmin şəxslərin tutmuş olduqları vəzifələr üzrə aylıq əmək haqqı sonradan artırıldıqda, bu artımlar nəzərə alınmaqla qulluq stajına görə əmək pensiyasına əlavələr yenidən hesablanır. Başqa sözlə, qulluq stajına görə əmək pensiyasına əlavələri almaq hüququ olan şəxslərin əmək pensiyalarının ümumi məbləğinin yenidən hesablanmasına əmək haqqı dövlət məvacibindəki sonrakı artımların təyin edilmiş ümumi pensiya məbləğinin indeksləşdirilməsi ilə əvəz edilməsi ilə əlaqədar qanunun bu maddəsində dəyişiklik edilməsi zərurəti yaranıb. Dəyişikliklə artıq hər il həmin şəxslərin əmək pensiyasına əlavələr birlikdə ümumi məbləği indeksləşdiriləcək. Əmək haqqları artırıldıqda güzəşli şərtlərlə pensiyaların məbləğinin artırılması üçün təxminən 100 milyon manatdan çox əlavə vəsait tələb olunur. Bu da əmək haqqlarının artırılması islahatlarının aparılmasına mənfi təsir göstərir. Əmək haqqlarının artırılması ölkə üzrə orta nominal əmək haqqı göstəricisinin artmasına, dolayısıyla pensiyaların daha yüksək rəqəmlərlə indeksasiyasına şərait yaradır. Əmək haqqı artımları zamanı güzəşli şərtlərlə pensiyalar üçün maliyyə yükünün azaldılması məqsədi ilə əmək haqqlarına müxtəlif əlavələr tətbiq edilir ki, bu da əmək haqqı sistemlərini sistemləşdirir. Əmək haqqlarına tətbiq edilən yeni əlavələr güzəşli şərtlərlə pensiyaların artmasına səbəb olmur və bu kateqoriyadan olan pensiyaçıların haqlı narazılıqlarına səbəb olur. Pensiya artımlarında vahid indeksasiya metoduna keçilməsi dünyada qəbul edilmiş mexanizmdir və əmək haqqlarındakı artımdan asılı olmayaraq hər il pensiyaların artımına səbəb olacaq. Layihəyə əsasən 2022-ci il üzrə müvafiq icra hakimiyyəti orqanın müəyyən etdiyi orqanın əmək pensiyaçılarına münasibətdə müəyyən etdiyi maddi yardım 2023-cü il yanvarın 1-dən onların əmək pensiyalarının tərkibinə daxil edilməklə, qulluq stajına görə əlavələr alan əmək pensiyacılarına münasibətdə aylıq maddi yardım məbləğində, digər əmək pensiyacılarına münasibətdə isə illik maddi yardımın bir aya düşən hissəsi məbləğində hesablanacaq. Qeyd edək ki, qulluq stajına görə əmək pensiyasına əlavələr təyin edilmiş əmək pensiyacıları dedikdə aşağıdakılar nəzərdə tutulur. Əmək pensiyası yaşına çatmış və ya bu yaşa çatana dək, orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş və deputat kimi azı səlahiyyət müddətinin yarısı qədər sığorta stajı olan sabiq deputatlar, Azərbaycan Respublikası Milli Məclisinin deputatı və sabiq deputatı və Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatı və sabiq deputatı vəfat etdikdə, onun ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri. Əmək pensiyası yaşına çatmış və ya bu yaşa çatana dək orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyasının və Naxçıvan Muxtar Respublikası Mərkəzi Seçki Komissiyasının üzvü kimi azı səlahiyyət müddətinin yarısı qədər sığorta stajı olan sabiq Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyasının və Naxçıvan Muxtar Respublikası Mərkəzi Seçki Komissiyasının üzvləri. Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyasının üzvü və sabiq üzvü, Naxçıvan Muxtar Respublikasının Mərkəzi Seçki Komissiyasının üzvü və sabiq üzvü vəfat etdikdə, onun ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri. Əmək pensiyası yaşına çatmış və ya bu yaşa çatana dək, orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş sabiq hakimlər. Hakim və ya hakim kimi bu qanunla müəyyən olunan əmək pensiyasına əlavələri almaq hüququ olan əmək pensiyacısı vəfat etdikdə, onun ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri, prokurorluq orqanlarında azı 35 il qulluq etmiş prokurorluq işçiləri, yaşa görə prokurorluq orqanlarında qulluğuna xitam verilmiş 35 il və daha çox ümumi iş stajı olan
Bu stajın azı 17 il 6 ayını prokurorluq orqanlarında qulluq etmiş prokurorluq işçiləri. Qanunvericiliklə müəyyən edilmiş yaş həddinə çatmış və ya bu yaşa çatana dək orqanizmin funksiyalarının 80-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş prokurorluq işçiləri prokurorluq işçisi yaxud prokurorluq işçisi kimi bu qanunla müəyyən olunan əmək pensiyasına əlavələri almaq hüququ olan əmək pensiyacısı vəfat etdikdə, onun ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri. Əmək pensiyası yaşına çatmış və ya bu yaşa çatana dək orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Müvəkkili və Naxçıvan Muxtar Respublikasının İnsan Hüquqları üzrə Müvəkkili kimi azı səlahiyyət müddətinin yarısı qədər sığorta stajı olan sabiq Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Müvəkkili və Naxçıvan Muxtar Respublikasının İnsan Hüquqları üzrə Müvəkkili, Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Müvəkkili və Sabiq Müvəkkili. Naxçıvan Muxtar Respublikasının İnsan Hüquqları üzrə Müvəkkili və Sabiq Müvəkkili vəfat etdikdə, onun ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri, əmək pensiyası yaşına çatmış və ya bu yaşa çatana dək, orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş dövlət qulluğu haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq inzibati və yardımçı vəzifələr tutan, habelə 1991-ci il oktyabrın 18-dən dövlət qulluğu haqqında Azərbaycan Respublikasının qanunu qüvvəyə minənə dək qanunvericilik, icra və məhkəmə hakimiyyəti orqanlarında, həmçinin müvafiq icra hakimiyyəti orqanının müəyyənləşdirdiyi siyahı üzrə 1991-ci il oktyabrın 18-nə dək dövlət, sovet və partiya orqanlarında xidmət etmiş Azərbaycan Respublikasının vətəndaşları dövlət qulluqçusu və ya dövlət qulluqçusu kimi bu qanunla müəyyən olunan əmək pensiyasına əlavələri almaq hüququ olan əmək pensiyacısı vəfat etdikdə, onun ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri əmək pensiyası yaşına çatmış və ya bu yaşa çatana dək orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş sabiq Azərbaycan Respublikasının Baş Naziri və Baş Nazirinin müavinləri, Naxçıvan Muxtar Respublikasının Baş Naziri və Baş Nazirinin müavinləri, Azərbaycan Respublikası Mərkəzi İcra Hakimiyyəti Orqanının rəhbəri və rəhbərinin müavinləri, Naxçıvan Muxtar Respublikası Mərkəzi İcra Hakimiyyəti Orqanının rəhbəri və rəhbərinin müavinləri, Yerli İcra Hakimiyyəti Orqanının rəhbəri, Milli Televiziya və Radio Şurasının, Naxçıvan Muxtar Respublikası Televiziya və Radio Şurasının üzvləri. Əmək pensiyası yaşına çatmış və ya bu yaşa çatana dək orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş sabiq Azərbaycan Respublikasının Baş Naziri və Baş Nazirinin müavinləri, Naxçıvan Muxtar Respublikasının Baş Naziri və Baş Nazirinin müavinləri, Azərbaycan Respublikası Mərkəzi İcra Hakimiyyəti Orqanının rəhbəri və rəhbərinin müavinləri, Naxçıvan Muxtar Respublikası Mərkəzi İcra Hakimiyyəti Orqanının rəhbəri və rəhbərinin müavinləri, Yerli İcra Hakimiyyəti Orqanının rəhbəri, Milli Televiziya və Radio Şurasının, Naxçıvan Muxtar Respublikası Televiziya və Radio Şurasının üzvləri və ya həmin şəxslər sırasından bu qanunla müəyyən olunan əmək pensiyasına əlavələri almaq hüququ olan əmək pensiyacıları vəfat etdikdə, onların ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri. Hərbi xidmətdən buraxılana dək 20 təqvim ili və daha çox hərbi xidmət etmiş hərbi qulluqçular, hərbi xidmətdən yaşa görə buraxılmış, 25 təqvim ili və daha çox ümumi iş stajı olan, bu stajın azı 12 il 6 ayını hərbi xidmətdə keçirmiş şəxslər, hərbi xidmətdən xəstəliyinə və ya səhhətinin məhdud imkanlarına, habelə ştatların ixtisarına görə buraxılmış və buraxıldığı gün 45 və daha çox yaşı, 25 təqvim ili və daha çox ümumi iş stajı olan, bu stajın azı 12 il 6 ayını hərbi xidmətdə keçirmiş şəxslər, hərbi xidmət müddəti 15 il və daha çox olmaqla Çernobıl AES-də qəzanın nəticələrinin aradan qaldırılması işlərində köçürmə zonasında iştirak etmiş hərbi qulluqçular. Müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları istisna olmaqla, hərbi qulluqçular, o cümlədən müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularından müharibə ilə əlaqədar orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslər. Müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları istisna olmaqla, hərbi qulluqçular, o cümlədən müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularından müharibə ilə əlaqədar orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslər. Xüsusi rütbələr nəzərdə tutulan vəzifələrdə çalışan və qanunvericiliklə müəyyən edilmiş yaş həddinə çatmış və ya orqanizmin funksiyalarının 80-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş ədliyyə işçiləri,
Xüsusi rütbələr nəzərdə tutulan vəzifələrdə çalışan ədliyyə işçisi, yaxud ədliyyə işçisi kimi bu qanunla müəyyən olunan əmək pensiyasına əlavələri almaq hüququ olan əmək pensiyaçısı vəfat etdikdə, onun ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri, əmək pensiyası yaşına çatmış və ya bu yaşa çatana dək orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş və Azərbaycan Respublikası Hesablama Palatasının üzvü kimi azı səlahiyyət müddətinin yarısı qədər sığorta stajı olan Hesablama Palatasının sabiq üzvləri. Hesablama Palatasının üzvü və sabiq üzvü vəfat etdikdə, onun ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri, xüsusi rütbələr nəzərdə tutulan vəzifələrdə çalışan və qanunvericiliklə müəyyən edilmiş yaş həddinə çatmış və ya orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş miqrasiya orqanlarının işçiləri, xüsusi rütbələr nəzərdə tutulan vəzifələrdə çalışan miqrasiya orqanının işçisi, yaxud miqrasiya orqanının işçisi kimi bu qanunla müəyyən olunan əmək pensiyasına əlavələri almaq hüququ olan əmək pensiyaçısı vəfat etdikdə, onun ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri, xüsusi rütbələr nəzərdə tutulan vəzifələrdə çalışan və qanunla müəyyən edilmiş yaş həddinə çatmış və ya orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş fövqəladə hallar orqanlarının işçiləri, xüsusi rütbələr nəzərdə tutulan vəzifələrdə çalışan fövqəladə hallar orqanının işçisi, yaxud fövqəladə hallar orqanının işçisi kimi bu qanunla müəyyən olunan əmək pensiyasına əlavələri almaq hüququ olan əmək pensiyaçısı vəfat etdikdə, onun ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan ailə üzvləri. Qanun qəbul ediləcəyi təqdirdə 2023-cü il yanvarın 1-dən qüvvəyə minəcək.